Şuşa şəhərini mən Azərbaycan mədəniyyətinin paytaxtı elan edirəm. Şuşa şəhəri buna layiqdir. Hesab edirəm ki, nəinki Azərbaycanın, bölgənin mədəni paytaxtı sayıla bilər və Şuşanın mədəni həyatı zəngin olmalıdır. Şuşanın bərpası ilə əlaqədar artıq işlərə start verildi. Mənim göstərişimlə böyük heyət ora ezam edildi. Deməli, Yaşayış Fondunun təftişi, tarixi abidələrin təftişi, vurulmuş ziyan dəqiq hesablanmalıdır və Şuşa şəhərinin restavrasiyasına biz başlamalıyıq. Ancaq yenə də vaxt itirmədən, ancaq eyni zamanda tələsmədən. Ona görə Şuşanın ilkin siması, tarixi siması bərpa edilməlidir.